Show biznesdə növbəti küsünlük. Bu dəfə bir-birinə kürək çevirib, haqqı salamı kəsən hansı məşhurlar oldu? Qara pişik həmkarları üz-üzə qoydu. Odur ki, diqqət ekrana. İndi hər şeyi özünüz eşidib, özünüz görəcəksiniz. Bütün şov biznesə mahnı paylayıb, günün hitlərinə imza atan Murad Arifdən Minanın istəyinə gözləmədiyi anda yox cavabı gəldi. Mən ona yazdım, dedim ki, mən səndən mahnı istəyirəm. Bilirəm ki, o biraz böyük məbləğə yazır. Mən sadəcə dəstək istədim, yəni bir sənətçi kimi özümə, amma o mənə dəstək olmadı. Mahnı üçün həmkarına əl açan ifaçının əli havada qaldı. Səbəbini bilmirəm, yəni ki, özü bilir səbəbini. Gözləmədiyi cavabı alıb, Arif oğlandan inciyi düşən Mina özünə bax belə təsəlli verdi. Canı sağ olsun. Vaxt gələr, yəni, nə bilim, dövran dönər, yəni, ümumiyyətli həyat bu mərangdır. Lakin Murad düşünməsin ki, xanım həmkarı onun bu hərəkətindən sonra mahnısız qalıb. Tam əksinə, yazın gəlişini fürsət bilən Mina kamera qarşısına keçib yeni mahnısına klip çəkdirdi. Başlamışıq işə. Bu arada yəni imicim dəyişmək səbəbi Canan salonda vizajistim, stilistim Samirə xanımdır. Çox gözəl obraz eləyib mənim üçün. Buradan təşəkkür eləyirəm ona. Hələ bu da son deyil. O bundan sonra işlərini mirvari kimi arda-arda düzəcək. Mahnı üzərində çalışıram. 5 mahnı, 5 klip, yəni albom şəklində istəyirik eləmək. Nə deyirik? Sən işləyib ərsəyə gətir, tamaşaçılara təqdim etmək isə elə bizə düşər.